Dədə Şəmşir şairin qəbri üstündə necə nalə tapır? Bir el havası ilə. Baxışdın alələ qəybələ qəlbim aldı qanı Cismi canım yandı qəybələ Ateşə qardaş ölürəm öldürmə məni Sanki qara qeydin qəybələ Sonsuz asiman Ay gün aşaqlaşdın ey yanaşa qardaş Elen ay gün aşaqlaşdın ey Elen yanaşa qardaş Amen mezim Qazanın qədəri buyurdu fərman Dostun ayrılığı olur nə yaman Çərx rüzgar da vermədi aman Qoymadı çatasan yüz yaşa qardaş Soruşacaq hər böyük, uşaq, analar, bacılar qan ağlayacaq. Haray vurğun deyir, murov, dəli dağ, qoşqar, kəpəz gəlir, talaşa qardaş. Qardaş
durup zarıyır bağda. Tərlan şivan edir kəhlikli dağda. Lala qan ağlayır bu qəmli çağda. Qoyma sevənlərin ağlaşa qardaş. Osman əmi biraz baxdı, baxdı. Bax, belə dalbadal gözündən iki damla yaş düşdü. Dedi ki, ay aşıq, aş əmşir qağa. O elə də müraciət edir. Dedi, aş əmşir qağa, mən indi başa düşdüm ki, qardaş qardaşı nətər ağlayar.